Azərbaycanda koronavirus yayılıb xəbərini yayan şəxs həbs olunub. Big Az haqqın əsas istinadən xəbər verir ki, xüsusi əməliyyat vasitəsilə kişi saxlanılıb. Məlum olub ki, saxlanılan şəxs həkimdir. Dindirilmə zamanı o zarafat etdiyini deyib. Məhkəmə qərar çıxarıb və saxlanılan şəxs həbs edilib. Həbs olunan həkim Ədliyyə Nazirliyi Pendensiyar Xidmətinin İstintaq Təcridxanasında saxlanılır.